Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistanda general-mayor Samvel Karapetyan Xankəndidə baş veren atışma işi ilə bağlı saxlanılıb. Atışma mayın 10-da saat 19-10 radələrində baş verib. Bir mülki şəxsin də saxlanıldığı bildirilir. Qeyd olunur ki, faktla bağlı silah veya silah qismində istifadə edilən əşyalarla xuliqanlıq ve qanunsuz olarak silah elde etme, saxlama ve daşıma bəndləri ilə cinayet işi başlanıb. İlkin araşdırma aparılır.